Xocavənd rayonunun işğaldan azad edilən Azıq kəndindəki evlərdən birinə baxış zamanı üzərində Azıq yazılmış və içərisində arxeoloji materialların olduğu qutular aşkar edilib. Bu barədə Arxeologiya və Etnografiya İnstitutuna məlumat verilib. Bununla əlaqədar olaraq İnstitut tərəfindən Azərbaycan Dövlət Təhlükəsizliyi Xidməti və Milli Elmlər Akademiyasının rəhbərliyi məlumatlandırılıb. Məlumat mühüm əhəmiyyət kəsb etdiyi üçün təcili olaraq Dövlət Təhlükəsizliyi Xidmətinin nümayəndəsi ilə birgə İnstitutun əməkdaşı, tarix üzrə fəlsəfə doktoru Azad Zeynalov həmin rayona ezam olunub. Yerində baxış zamanı müəyyən olunub ki, bu qutularda işğal müddətində dünya əhəmiyyətli abidə Paleolit dövrünə aid ibtidai insan düşərgəsi olan Azıq mağarasında Ermənistan və digər ölkələrin alimlərinin apardıqları qanunsuz arxeoloji qazıntılar nəticəsində aşkar edilmiş tapıntılar qablaşdırılıb. Bunların əksəriyyəti qədim fauna qalıqlarıdır. 90-a yaxın plastik qutulardakı bu tapıntılar dünən axşam Bakıya gətirilərək İnstitutun arxeoloji fonduna yerləşdirilib.